Azərbaycanda koronavirusa yoluxanların sayı yenidən çoxalıb. Bununla bağlı operativ qərargah təcili məlumat yayıb. Məlumatda deyilir. Azərbaycanda son sutkada koronavirusa 826 yoluxma faktı qeydə alınıb. 1597 nəfər müalicədən sonra evə buraxılıb. Analiz nümunələrinin müsbət çıxdığı 15 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən ölkəmizdə yoluxma sayı 391 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 13562 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyənləşdirmək üçün 10201 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə, sosial məsafəni qorumağa və qapalı yerlərdə maska taxmağa çağırır.